Kataloniyanın hüquq mühafizə orqanları Barselonanın mərkəzi və El Prat hava limanını nümayişçilərdən təmizləməyə çalışırlar. Qalanyus xəbər verir ki, Ali Məhkəmənin qərarından sonra müstəqillik tərəfdarları etiraz aksiyası keçiriblər. Nümayişçilərlə polis əməkdaşları arasında yaranan qarşıdurma nəticəsində 56 nəfər xəsarət alıb. Zərər çəkənlərin əksəriyyəti Barselona aeroportunda xəsarət alıblar. Burada radikallar hava limanına giriş-çıxışı bağladıqlarına görə pilotlar vaxtında reyslərə çata bilməyiblər. Nəticədə 100-dən çox reys təxirə salınıb. Bazar ertəsi İspaniya Ali Məhkəməsi Kataloniyada qanunsuz referendumun keçirilməsinə görə 12 siyasətçi barəsində həbs qərarı çıxardı.